Uşaqlar üçün olan yeni il şənliklə hazırlanmış hədiyəli paketlərə mən bir daha diqqəti çəkmək istəyirəm. Çünki mən bir neçəsini özüm araşdırma elədim, baxdım ki və hətta soruşuram ki, bu hansı şirkətin məhsuludur? Hı-hı. Deyirlər ki, biz market daxilində özümüz hazırlamışıq. Üzərində sadəcə hansısa MMC-nin adı yazılır. Məsəd xanım, bax bu hədiyyələri, hədiyyə qutularını kim istehsal edir xüsusilə? Hədiyyə qutuları hazır istehsal olunur. Alırlar, üzərində yəni istehlakçı özü də doldura bilər içini. Bəli, özü də doldura bilər və bəzilərində artıq göstərilir. İçərində sadəcə piçeniya, şokolad, hansı piçeniyadır, nə vaxt istehsal olunub, nə vaxta qədər qüvvədədir onun istehlak müddəti. Bunun heç biri göstərilmir. Bax, mən istehlakçı kimi hər hansı bir marketdə belə qutunu, yəni hədiyyə qutusunu açdıra bilərəmmi? Əslində, o icazəsi yoxdur. Amma yəni ki, o şəkildə qoyurlar və bir məsələni də qeyd eləmək istəyirəm ki, İsa bəy gözəl qeyd elədi. Hara gəldi döşəmələrdə düzürlər. Bu işin bir tərəfi. Üstəlik onların içinə bəzilərinə açıq şəkildə olan qida məhsulunun yanına oyuncaq da qoyurlar. Və bu ikisi birlikdə təbii ki, mal qonşuluğu prinsipi pozulur. Eyni zamanda da həmin o bisfenol A, digər kauçuk materiallardan olan oyuncaqlarla həmin qida artıq reaksiyaya gedir, birbaşa bu zəhərləyə bilər insanları. Ona görə, yəni bu məhsulların bu şəkildə satışının qarşısı alınmalıdır. Təəssüf ki,